Yaşadığı çətinliklərə görə bir müsəlmanın depressiyaya düşməsi onun imanının zəifliyidirmi? Elhamdülillah. Deməli, insan, hətta mömin insan ola bilsin müəyyən bir vaxt çətinliklər həyatda yaşasın və əziyyət çəksin. Bu təbiidir. Bu imanın zəifliyinə dəlalət etmir. İnsanda kədər ola bilər, hüzn ola bilər. Yəni həyat ancaq xoşbəxtlik deyil. Bu təbiidir. Lakin necə Şeyxülislam İbn Teymiyyə buyurur, deyir, qorxudur, kədərdir, hüzündür. Bunlar normal təbii şeydir. Lakin mömin onlara qarşı mübarizə aparır. Səbirlə, təvəkküllə və dua ilə. Bu üç dənə şeylə onlara qarşı mübarizə edir, onları saxlayır. Saxlayır, nə deməkdir saxlayır? Yəni birincisi qoymur ki, necə bizdə deyilir, depressiya düşmək. Yəni səbir, dua və Allah təvəkkül səni bu şeydən qorumalıdır. Ona görə Allah Subhanahu taala deyir ki: "Və men yetevəkkəl Allaha fehu hasbu." Kim Allaha təvəkkül edərsə, o ona yetər. Səbir barədə Allah Subhanahu taala deyir ki: "İnnema yuvaffas sabirun ecrun bighayri hisab." Həqiqətən səbir edənlərin mükafatı hesabsız olar. Nə qədər hədislər, ayələr var ki, məsələn, hüzn və kədər duaları var və həmçinin qəlblərə iman da mühümdür. Yəni mömin adam əqidəsi düz olmalıdır. Problemləri çözmək üçün, çətinliklərə qarşı mübarizə etmək üçün ən gözəl üslub əqidə öyrənməkdir, əqidəni bilməkdir və bizim əqidədə qədərə iman var. Yəni Allah Subhanahu wa Taala nə baş verirsə, hər şey Allah yazıb. Müsəlman bu etiqadda olmalıdır. Hətta Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, İbn Abbasa müraciət edir ki, bütün ümmət birləşsə, sənə bir xeyir gətirməyə, ləm yenfəuka illə bi şeyin kətəbəllahu lək. Onlar sənə yalnız Allah yazdığı xeyri gətirərlər. Və əksinə, ləv iştəmü alə ən yadurruka bi şeyin, ləm yadurruka illə bi şeyin kətəbəllahu aleyk. Və əksinə, birləşsələr bütün insanlar, bütün cəmaat, bütün xalqlar, millətlər sənə bir pislik eləmək istəsələr, Allah yazdığı pislikdən çox edə bilməzlər. Bu etiqad olmalıdır səndə ki, hamısı Allahın izni ilə baş verir. Və ikincisi, Allah Subhanahu sənə xeyr istəyir. Allah Subhanahu sənə şər istəmir. Sənə hətta çətinlik gəlirsə, bu çətinlikdə sən səbr edirsən, sənin üçün xeyr var. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm o birisi hədisdə buyurur ki, əgər bir şey alınmırsa, demək ki, "Ləv ənni fəaltu kəzə ləkənə kəzə kəzə." Mən onu eləməsəydim və ya eləsəydim belə olmazdı. Fə innə ləv təftəx əməl şeytan. Çünki o söz ki, belə olmasaydı, mən onu eləməsəydim belə olardı, deyir, şeytanı qapıdır. Sən belə şeytana qapı açırsan ki, sənə təsir eləsin. Ona görə nə demək lazımdır? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, denən ki, qaddarallahu və ma şə fəal. Allah Subhanahu taala bunu yazdı və Allah nə istəyir, o onu eləyir və baş verir. Bu etiqadla mömin, yəni sakitçilik və bütün problemlərə, stresslərə və s. qalib gələr inşallah. Allah izniyle.